Çünkü bir tekniki sorun yaşadık biz, sayın izleyiciler. Onun için bir daha sizden özür dilerim. Yayınımızda bir sorun oldu. Erselan Bey, sanırım ki Araz Bey sözlerini bitirmişti ve siz bir şeyler demek istediniz. Lütfen buyurun, devam edin. Çok sağ olun. Ben de özür dilerim yayınımızda olan sorunlar dolayı. Araz'ın dediğine, yani onun dediğine kuvvet bir şey diyecektim. Bu Bahadır'ın ya yaranan fraksiyonla ilgili. Bu rejim böyle bir oyun koymuştu ortaya. Çünkü ya mesela Milli Hareket'in içerisinde özellikle de o eğitim parametrelerini koymuşlar ki yüksek lisanslıları olsun gelenler. Halbuki biz biliyoruz. Oraya gidenlerin çoğu da kondarma bir belgeler var ki mesela ben bunu burada cüretsen deyirəm. Mesela Gazipur'un hangi yüksek lisansı var ki gətirib ona 50 tane yüksek lisans verir. Pastardı Ben bu pastarda pastarın hardan olabilir ki bir yüksek lisansı gətirib onun eline bir tane de bir yüksek lisansı Gazipur belədir. Bu cür. Neyse, bunlar bir tane böyle bir zat kurmuşlar ve millete istediler böyle bir algı verirler ki güya milli harekette olanlar savaşsız insanlardır, bunların böyle âli təhsilleri zatları yoktur. İttifakın bu dönem milli faallarımızdan, elə belə deyək, milli faallarımızdan yüksək lisansdan yuxarı doktora səviyyəsində olan 10-15 nəfər milli faallarımız iştirak elədirək ki, tamam, madem bu İran denilen bir ülkede ki siz özgürlük getirirsiniz, Türk filan haklarınızı tanıyorsunuz, biz de katılırız. O 10-15 nəfərin bir təkinə belə izin vermədilər heç ki, məsələn, bəli, sizə də biz bir səlahiyyət veririk. Səlahiyyətdən keçmədilər. Onlar Şürani-Cəhbani listəsindən keçmədilər. Heç listədən də keçmədilər heç. Sonra da utanmadan gəlirlər bunlar belə bir oyunu. Bak, Bahadır'ı, kardeşim, geçen seri bunu keşke olsaydı koyardık da Ahundini istizah eden de ben o oturdum fikrim bizim fikrimizden kaçıp bu meselenin üstüne çok şey etmemiştir. İstizah eden de Ahundi gelir o vizarete rahta Türk diline yol verdi. Gelir deyir ki burada ben özellikle Bahadur'dan teşekkür ederim ki karşıdır benim istizah etmeme. Niye mesela bu maliyet meselesinde zorunda itiraz yani karşı hiç onu istizah etmesine. Veya bu Türkçe kitap çok zalipti. Türkçe küpüsüz atmışlar ortaya ki mesela eğitim verilecek de. Türk dili okullarda eğitim verilecek. Gelir İran devleti çok muziyane bir oyun oynayır. Evvelen bunların açıkladığına göre deyirlər 104 tane üyesi var. Hiçbir kurum, kuruluş, hiçbir devletin özü o 104 tane nümayenlerine eğer açıklayabilse, bəli, bu 104 nefer nümayende filan şehrin filan şehrindir. Devletin her oyununa rağmen biz fraksiyonu diğer xayet. Doğru değil, istediler bir işler görürler. Mümkün değil bunu açıklayabilir. Çünkü safta yalan bir meseledir. Ondan sonra bizim milli hareketimiz Təbriz mərkəziyyətlə olmaqla bir hərəkətdir. Və hamı da yəni bunu hətta millətçi olmağa belə gərək yox. Əgər orada bir islahat gedirsə, təbii ki, ilk öncə gərək Təbrizdən, sonra Urmiyədən, Ərdəbildən, bizim böyük şəhərlərimizdən. Gəlib bir dənə bir yazıblar, Türk dili fraksiyonun sayəsində okullarda tədris olacaq. Zəncanın bir qismət, bir dənə şəhər adı demişdilər, mənim Qeydar. Bir dənə, yəni necə, məsələ Qeydar dediyimizdə bir dənə qəsəbədən biraz böyük ki, bu Cumhuristanın sayəsindəki Azərbaycan bölgəsi ki, iqtisadat baxımından elə çöküb də hamımız. Və sən hətta əgər istəyirsən bir yalan da olsun, okul filan belə geçiriləcək, məsələn Təbrizi buraxıb gedib Zəncanın bir Qeydar bölgəsindən mi yapışmışsan? Ya məsələn nümayəndələr gəlirlər, bu 104 nəfərin hətta sivil NGO şəklində ama bunun necə şəxsiyyəti hüquqisi var. Təbii ki bunun bir dəyədə bir güc onun arxasındadır. Bir şəxsiyyət olduğu hər dəfəsdə bir dənə bir müəssisə də olursa o bir dənə hüquqi şəxsiyyətə keçdiyində onun bir kimliyi olur, sənədi olur. Bu fraksiyonun bu qədər üyəsi demir ki, bu 10 il, 15 il zindan alanlar en azından de ki, bunlar ne için tutuq? Bir gedək zindanlara, baxaq görək biz Azərbaycanla ilgili ki, bizdə əvam populisti danışıqlar,
millətin şuuruna tohin gəlir o qazi bur danışır. Əlbəttə, Ərsalan bəy, mən bir şey deyim, sənin sorularını, sözlərini davam et. Sadəcə bunu demək istərdim ki, biz telefonlarımız açıqdır və sosial mediadan da görüşləri qısa bir sürə sonra alacağıq. Buyurun, davam edəcəz. Sadəcə olsun, mütləyən sözlərimi toparlamaq istəyirəm. Qazipurun məsələlərinə gəldiyində sadəcə onu demək istəyirəm ki, adam gəlir açıqçasına deyir ki, mən rəhbərin əsgəriyəm. Yəni, həman o Xamenei ki, bu oturduğu devlətlə defakto olaraq üç düşmənidir. Gəlir bir kəlmə deyir ki, mən bu günləri oxuyurdum xəbərlərdə və çox utanmazcasına da bir iddələr ki, özlərin hərəkətin içində görürlər. Məsələn, özlərin hərəkətə yapışdırdılar. Qazipur dedi ki, başlıq da belə seçir. Qazipur dedi ki, hər kəs türklərə toğun eləsə, gözün oyarıq biz. Həman Qazipur da gəlir danışığında deyir ki, biz rəhbərin əsgəriyik, nökəriyik, deyin yaşasın Azərbaycan. Yəni, belə bir davranış. Həman da, Ərsalan, bəyər necə deyirəm, o deyimlər istifadə edirlər, yaşasın Azərbaycan, Türk sözü, bilməm, Azərbaycan sözü. Mən bilmirəm, insan haqqı görsün, geçənlərdə hətta bir şey çıxartmışlar, görsün, məsələn, türk dilində mədrəsəni, ruhani cavab eləmişdi, Fərhəngistan zəbanı madəri, ya məsələn, Sərbistan dilədi Azəri, ya məsələn, ondan qabaqçılar, məsələn, görürsünüz, türk dilində mədrəsəni, məsələn, elə bəzi o ərəmi idi, nə idi, gəlib, dedi ki, tədris vahid dərsi, danışıqa, belə bir şey atdı o zaman ortaya. Hər halda bir dənə də mənə demişdi, axıbəbları və Bahadurüzəyə, ya bu qazi Pürzada, və millət seçib bir dəfə sual vermişdi mənə keçən həftələrdə. Bilməm, biz bu dostlarımızın o hafizələri nə qədər saxlaya bilir, balıq hafizə olmamış biz millət olaraq. Axı, bunları əgər millət seçib, Kürt rejimin qurduğu özü Kürt oyuna qarşı orada getdirir sandıq başına. Getmədilər bu adamlara rəy verirək, həngə bu məmulcuna mənim nimayəndə, mənim kandidat. Çünki İranda belə bir imkan yoxdur, sən özün kandidat seçilsən, özün nimayəndə seçilsən, adayın ola, millət adayın ola. Belə bir imkan yoxdur, milli bir dövlət yoxdur. O oyunu da quran zaten rejimin özü deyil. O da kütlər gətirən cənədə rejimin özü deyil. Yəni, burada bir taziyə qaç, doşana qaç, taziyə tutub bir məsələ var, var Türkiyə, Anadolu Türkiyədə, elə hamam məsələdir. Yəni, elə bu tərəfdə bunu qozulcuya, kürtü qozulcuya, o tərəfdən də Bahadurici kimin adamları bəzi ilə atır ortaya ki, Bahadurici'nin əli ilə onlar bizim millətçi, demokrat, mən İranda dəyişən bir, İranda əldə edəcək xalqlarımızın bir simbolu. Bəzi batılı ortaya ki, bəlkə nə deyirlər, hərəkatı odalizasiyası. Bu tərəfdən də biz hamımız bu məsələlərlə ilgilənirik ki, gün geçmədən ardı dayanmır, günü gündə məhkəməyə çağırırlar, sən də gəl, sən də gəl, gündə o qatara qruplar elə bil ki, bugün 5-i gəlsin, səhər 7-si gəlsin, o bir gündə cürmləri də nədir? Niyə siz deyirsiniz ki, biz ana dilimizi istəyirik? Day var, bazı qor... Mütəəssifanə, təəssüflə, bunların qabağında bunlar çox pompalanır, yəni itilasın tərəfindən, İrançı qüvvələrin tərəfindən, bizə çox reklam şəklində, üzərdə son əsrimizdəki sosial media bu cür geniş vəziyyətdə yayılmaqdadır. Hər bir 14 yaşından ta 70 yaşı kimi insan əlində indi bir mobil bütün sosial şəbəkələrdən istifadə edir və xəbər yayılma və bu cür reklam və propagandanın yayılması an məsələsidir. Nə qədər çox yayılsa, o qədər tez çox inanır. Bu da özlər rejimin öz metodlarıdır ki, dəfələrsə deyib, bizadır, o qədər kiçirək eləyən qoğun inansınlar, o qədər deyin qoğun inansınlar. İndi o qədər deyilər ki, bunlar bizim nümayəndələrimizdir, bunlar bizim öz seçdiyimiz insanlardır, bəziləri də inanmağa meyillidirlər, yəni. Onlar da bəzən də qınamaq olmur, çünki olan sevgiləri, vətənləri... Mən sənin sözünü kəsmək zorundayım. Bizə Telegramdan bir əziz izləyicilərimiz səs göndərib, onu birlikdə dinləyək. Buyurun, bəli. Mən
olaraq bütün sevgili saygılarımı sizə göndərirəm və sizin proqramlarınızı hər zaman sevərək izlərəm. Lütfən bu proqramlarınızın devamını gətirin. Hər şey üçün sizdən çox təşəkkür edirəm. Sağ olun, şad yaşayın. Məndə səs çıxmır, ona da bilmirəm. Səs sizə gəlmirmi dostlar? Beləmi deyirsiniz? Yox, bəli, bir otağa lütfən onu bir şeylə çəkiləsən, səs gəlmir. Okey, lütfən bir otağından səsi bir daha çəkiləsinlər. Dostlarımız çalışırlar ki, səs ayırlasınlar. Merhaba Oğuz TV ailesine, ben bir Oğuz TV ailesinden olarak size çok çok teşekkür ederim ki problemlerinizi bana iletiyorsunuz. Kendinize iyi bakın. Şad kalın, şad yaşayın. Merhaba. Sesle işitmiyorum dostlar. Yok, bize ses yoktu. Ses gelmedi. Okey, bir dakika. Xoş gələnə kimi mən bir dənə yazılı sualımızı oxuyum, bizə təqdim ediblər. Deyil, axı farslar Bahadur və fraksiyona etiraz elədilər. Düz iş deyildi, onlar niyə etiraz elədilər? Dostlar, icazə versiniz, mən cavab deyim, mən bir məsələ deyim. Əziz dostumuz, ağasız xanımsa cici yazılıbdır, deyiniz. Qərar deyil ki, hər zat rejim rədd edir, ya rejim qəbul edir, ya xasda belə deyir, ya biz deyir, biz onlara görə özümüzə ayar verək, tənzim edək. Bizim özümüzün əqlimiz var, düşümüz var, hədəfimiz var, milli hərəkatımızın özünə qudsal hədəfləri var və onlara görə, onların mənfəətlərinə görə biz baxırıq. İndi bir dənə Fars ona etiraz elədi, eləmək faslanan çox əsələn Türk sözünə həssasiyyətləri var, haradan qalarda onu təşhis verək ki, rejimin oyunu deyil, oyunu deyil. Haradan bilirsiniz ki, əsələn bu etiraz edir, rejimin öz oyunu deyil. Yəni, o dövlətdir, o hər nə elər. Yəni, özünün o ideyasını inandırıcı etmək üçün, toplumda yerinə salmaq üçün xüsunət də işlədir. Salamlar, saygılar olsun. Almatma da işlədir. Hər nə işlədir. Yəni, nə bilirsiniz ki, o etirazlar rejimin öz tərəfindən deyildir. Və itibaran bir dənə YouTube-da şey vardı, bir video vardı, bilməm, has millət vəkilidir, Simnanınki olacaq. Orada bir nəfər soruşur ki, siz niyə bizim Simnanın, fikirəm, adı soruşan deyil, özü Simnanın olacaq. Soruşur ki, siz niyə bu fraksiyonu Türk zəbanan etiraz eləmədiniz filan? Döndü dedi ki, çox olur, baş qoşmayın, olan cəryanlar fərqlidir. Bu, YouTube-da var, yəni, qulaq asa bilərsiniz. Bir də ayrı məsələni ki, deyim, dostlar, bilirsiniz ki, rejim ilk gündən, yəni, bizim torpaqları işgal elədiyi gündən bəri, asimilasyon siyasətini qurduğundan bəri, bizim hüviyyətimizi, milliyyətimizi, hər zamanımızı inkar etdiyi gündən bəri, bunların əsas bir dənə hədəfləri qoyulub ki, o, bəyək dedim, iki dənə bizim milli parametrlərimizi məhv eləsinlər, milliyyət və vətənimizi. Başaramayıb da, çox şeylər başaramayıb da, amma bunların... Araz bəy, sanırım ki, səs sorunumuz gedərilibdir, istərsəniz birlikdə təkrar səsi dinləyək. Dostumuzun sualını cavab deyim, əgər xəttə yoxdur dostlarımız, bir cümlədə qutaram bunu dinləyək. Bunu demək istəyirəm ki, bizə çoxlu qondarma hoviyyətlər də düzəlmədir. Azəri təhbiri deyil, çoxlar üzrə, Türk zəmanın özü də biri də bunlardandır. Əsələn, bu fraksiyon adı özü sorunludur. Azərbaycan Milli Hərəkatı ilə təzaddadır. Biz Türk zəman deyirik ki, bilirsiniz ki, İranda Türk zəman ayrı bir şey mənalıdır. Yəni, deyirlər ki, sizin hoviyyətiniz, əsliyyətiniz İrandadır. Amma Moğollar, kimlər, kimlər, Osmanlılar gəldilər, sizi Türk dilində elədilər. Bunu özləri də yazırlar, öz ideologları yazır. İki dənə hoviyyət tərif edilir. Birin Azəri ki, kökdən inkardır, səni ilancılıq yaradır. Bir də dolası yoluna səni ilancılıq edir. Yəni, Türkü qoyur, zəban qoyur, yəni, bir sən əsliyyətin, milliyyətin İranlıdır. Bəs sən gəldilər, Osmanlılar gəldilər, sən iki həftənizində Türk elədilər. Türkü zəban İranda, yəni bu. Buyurun, efer otağımız hazırdırsa, dinləməyə hazırdır. Bəli, efer otağı lütfən səsi hazırlayırsınızsa yaya.
Merhaba Oğuz TV ekibine, hemen bir Oğuz TV ailesinden olarak bütün sevgili saygılarımı size gönderirem ve sizin programlarınızı her zaman severek izlerim. Lütfen bu programlarınızın devamını getirin. Her şey için sizden çok teşekkür ederim. Sağ olun, şad yaşayın. Herhalde izleyicilerimiz bağışlasınlar. Canlı yayında belə bir şeyler olur. Biz de o kadar peşin adı yok. Haberden de bunu demişim. Amatör çalışıqca öz milli səs yoxdur sayın dostlar. Merhaba Oğuz TV ekibine, hemen bir Oğuz TV ailesinden olarak bütün sevgili saygılarımı size gönderirem ve sizin programlarınızı her zaman severek izlerim. Böyle bir şeyler olur da canlı yayında özellikle de reklamçılık. Biz otur peşin adına çalışıp ki elimizden geldiği kadar olma. Size ses dostlar, size ses gelmir mi? Yok, bize dostlar, Erfan'a hiçbir ses gelmir. Biz eşitlenmiriz ama... O zaman ben bu izleyicimizin bir kadın izleyicimiz için Oğuz TV'den çalışanlardan teşekkür edir ve programların devamını dileyebilir. Başka bir dostumuz bir yorum paylaşıbdı bizle. Onu sanırım ki Efrot abi birazdan ekrana getirsin. Ahmet Bey buyurublar ki Bahadırı ve Gazipur rejimin oyuncağıdır. Böyle bir yorum gelibdir. Bilmem sizin bunların tepkiniz var mı? Biz onunla ilgili sanırım danışıqlarımızda biz özümüzün əsas bölümü onunla ilgiliydi ki, bəli, biz özümüz də yani Oğuz TV ekibi olarak biz özümüz də aynı düşüncə deyik ki, yani Bahadırı və Qazipur kimi adamlar sadəcə nizamın özünün açıq çılpaq dildə desək, nizamın özünün dəlğəhləridirlər ki, özəllərindən oynadırlar. Sırf bir hərəkətin qabağında bir mani və bir mani törətməsi için. Və bəzi eşikdə olan və hətta içəridə olan dolayısı yollarla onları yanlışlıq göstərən ya bilərək bu işin içindədirlər, həqiqətən açıqcasına deyək, ya anlaşıblar, İranın eşikdəki qollarıdırlar ki, bugün fraksiyonu dəstəkləyərək istəyirlər, sözdə məsələn milli hərəkətimizin içində görürsənizlər, İranın qurduğu siyasəti yurt dışında təmsil edənlərdirlər. Biz əvvəldən də bu biz programlarımızda da demişik, yazılarımızda da var ki, biz fraksiyonu tamamilə bir Cumhuristanın oyunu kimi görürük və milli hərəkətimizə qarşı. Əvvəldən əsələm, bunu da deyim, bu oyunlardan daha çox görəcək, yaxında. İranda seçkilər gəlir, ruhani gənələ oyunlar bəziyəcək, onu dağılsacaq. Ayrı bir oyunlarda şahid olacaq. Xameneyə öləndən sonra 100% yenə də bir ayrı bir oyunlar, millətlərə qarşı ayrı deyimlər, ayrı bir şəxslər, karakterlər ortaya atılacaq. Bunları da görəcək. Ancaq bizə düşən bu olur. Hüşlü olaq. Milli hərəkatımızın istiqlaliyyətini, bağımsızlığını qoruyaq, hər hədəf istəyirik. Ola bilər, hepimiz aynı düşüncədə deyilir, hamımız aynı düşüncədə deyilir, birimiz istiqlalçıyıq, birimiz federalçıyıq. Ancaq bir dənə... O Efrotağına ki, içərdən izləyən dostlarımızdan fikir bildiriblər ki, siz ekrana gətirdiyi soruları biz dinləyə bilirik. Bəlkə ağzına mənə çatmır, amma dinleyen dostlarımız sizi efir otağındaki getirirler, onlar dinleyirler. Sadece Araz'la mene ses gelir. Tamam, bəs o zaman bu tərəfə ses gelir. Bir daha mən efir otağından istərdim ki, təkrar dəniyək, bəlkə bu dəfə sorun çözülmüş olsun. Evet.
Merhaba Oğuz TV ekibine, hemen bir Oğuz TV ailesinden olarak bütün sevgili saygılarımı size gönderirem ve sizin programlarınızı her zaman severek izlerim. Lütfen bu programlarınızın devamını getirin. Her şey için sizden çok teşekkür ederim. Sağ olun, şad yaşayın. Ses eşidebildiniz mi dostlar? Yok, biz eşidemedik. İlginç bir durum vardı. Herhalde tekniki sorunlar olur. O zaman ben isterdim ki başka bir soydaşımızı dinleyek. Doğrusu siz dinleyebilmeyeceksiniz ama ben size o dostumuzun dediklerini iletmeye çalışacağım. Buyurun. Efrot Ağa sesi eğer verseler. Selamlar, saygılar. Salamlar, hürmetli aziz vatandaşlarımı ve oradaki dostlara ve o sevgili dinleyicilerine. Ben bunu istedim diyeyim ki, burada bizim bir sorularımız olur. Budur ki, biz öz milletimizle buradaki danışırız, bunların oyunlarına, ki bu geçmiş günlerde Bahadır'ın oyununla, konularda ki danışırız. Milletimiz bunu bilir ki, burada tüm bu tür belə deyim ki, biz sadır ol millet ki Azərbaycanda bunların oyunlarından illər olur və bunlar bizi hər yolu ki, hər mərhələ ki, özləri istiklər, təkiblər və təkiblər. Burada da anlaşılır ki, bunlar hansı oyundur, bunlar rejimin oyundur, farz edilmiş ki, 100 ildir, bunlar bu oyunlarından, yəni belə deyim ki, top da meydan olanışıdır, bunlar bizimlə oyunlar. Ve bizim fanatlarımız istediler ki bizim bu hareketimizi parçalıyor ve bizim mesleklerimizi ağırlıyorlar. Bizler gerek gözü açık olaq ve bilir ki neyin nesidir ve bu arada neler istedir. Ama milletimiz burada bunu deyirlər ki bizler gerek yavaş yavaş ya zerre zerre bunları ele getirir. Bunlar da oyun deyirlər. Bunlar bir seri şeylerdir ki bunlar bizə yavaş yavaş alırlar. Bunu belə deyə bilirəm ki bir adam ki özü bu rejimin sahiblərindən geçir və əleyhindən ələniblər. Qoyublar bizim qabağımıza. Biz bunları seçmişik, oraya yollamışıq. Bunlar hamısı rejimin oyundur. Ta hata zaman ki İran adlanan bir ülkə var. Azərbaycan adında bir şey ola bilməz. Olsa da bu mənadadır ki bizlər onların hər zaman hər yerdə oyunlarla gələk oynayar. Yəni onlar hər şey istəsələr bizlərin başına törətələr. Mən sizlərdən çox-çox təşəkkür edirəm ki vaxtı mənə verdiniz və mən öz nəzərlərimi burada bildirdim. Sağ qalın, sağ yaşayın. Hələlik. Bilmiyorum dostlar sesi eşidebildiniz ya yok ama önce tekrarlayayım bu dostumuzun dediğin ki bize Telegram vasıtasıyla ses göndermişti. Bunu bu dostumuz buyurdu ki Bahadır'ı ve Gazipur rejimin öz adamlarıdır. Bir başka deyişle top da rejimin özününde, meydan da rejimin özününde öz istediği oyunları oynur ve Güney Azerbaycan'da olan milletimiz de bu oyunları açıp aydınca bilir ve görür. Yok, bize yok. Tersizle olmalı. Bilmem neyi ses gelmiyor. Soydaşlarımız fikir bildiriblər ki, içeriden sorular eşitilir ama bize gelmiyor. Neyse, Barış Bey
olan soruları birer-birer bizə gətirsə, buradan biz ölçəkçi sorulanda daha yaxşı olar. Oradakı dostlara və o sevgili dinləyicilərlə. Mən bunu istəyirdim, deyəm ki, burada bizim bir sorularımız olur. Budur ki, biz öz millətimizlə buradakı danışırıq, bunların oyunlarına, ki, bu keçmiş günlərdə Bahadurunun oyununla konulardakı danışırıq. Millətimiz bunu deyirlər ki, burada üçün bu cür belə deyim ki, biz sadəlov millət, milləti Türk, ki, Azərbaycanda bunların oyunlarla illər boyu oyunluq və bunlar bizi hər yolu gəlir, istiklər, barış və çəkil. Səs gəlir mi indi? Bəli. Hər halda səslə ilgili bizim sorunlarımız vardı. Mən istərdim ki, o zaman proqramımızı daha çox uzatmayaq, çünki bu texniki sorun bu həftə bizə heç gözləmədiyimiz bir şeydir. Ancaq dostlarımın da dediyi təkin, biz çox professional bir TV-də gönül istərdi ki, imkanlarımız olsun, bilgisayarlar, texniki imkanlar olsun və hər şey daha yüksək səviyyədə getsin, ancaq əldə olan imkanlar budur. Bir axsaqlıq olubsa, bütün izləyicilərimizdən özür diləyirik. Mən son olaraq, dostlar, sizə bir daha sözü vermək istərdim ki, izləyicilərimizlə sağollaşasınız və proqramımızı qapataq. Çox sağ olun, mən də növbəmdə üzr istəyirəm bütün izləyicilərimizdən belə şeylə olandı, amma söz sizə gələn həftələrdə problemi həll eləməyimizə qadrət göstərməyimizə söz verir. Umarım tezlikdə həll olar, çox sizin də səsiniz eşidər, sizin də fikirləriniz eşidər, fərmanlıq olmayan, barabar fikir paylaşaq. Bunu da çözməyə çalışacaq. Əsasən, bu proqramın da əsası ilə bu üstünlüyü olubdur ki, barabar oturaq, fikir paylaşaq. Yəni, biri deyib, biri qəyət eşitməsin. Ola bilə biz adı mən bilirəm, Ərsalan, biz adı məndən daha çox fazla bilir. Fikir alış-verişi hər zaman bizim millətimizin ən ehtiyac olduğu şeylərdəndir. Ki, özdə, bətnində demokrasi və geniş bağışlığı da gətirir. Çox sağ olun, bizi izlədiyiniz üçün, bizi dinlədiyiniz üçün mən öz qobamda hamınıza sağ qalın, salamat yaşayın deyirəm. Sağ ol, Araz. Ərsalan, lütfən sən də əgər sözün varsa buyur. Çox sağ olun, mən də ilk öncə izləyicilərimizdən hamısından təşəkkür edirəm. Bəxt tapdınız bizi izlədiyiniz. Və sonra yenə dostlarım dediyi ki, bağışlarsınız bizi, biz çox professional deyirik, bəzən bizim ilk şey direkt sanmayamamız idi, bəlkə bir sıra sorunlarımız olur. Bundan sonra yani, çalışacaq həm elə olsun, yani biz sizlərin də səssizlə işləyək, daha doğrusu bu teknik sorunlarımızı aparaq və bizlərdə bir məsəl var, sözün ilə sonun üçün bir mənli bərnaməmizin adı da budur ki, izləyicilərimizlə çox səmimi olaq və ona görə də mən bir məsələ, bir söz edəcəm, amma yanlış anlaşma olmasın. Bizdə bir məsələ var, deyərlər ki, aşın sıyıqlığı dənin yoxluğundandır. Yəni, bu işlərin hamısı siz özü də bilirsiniz ki, bizim imkanatsızlığımızdan, mali imkanatımızın demək olar ki, sadəcə özümüzə dayalı olduğuna görə və vəziyyətimizin çox kritik olduğuna görə hələlik bu qədər əlimizdən gəldi və əlimizdən gələndən və nəfəsimizin sonuna qədər də biz bu yolda davam edəcəyik, mücadiləmiz hər zaman davam edəcək. Əlbəttə, sizlər başda olmaqla sizin dəstəkləriniz, istər maddi, mənəvi, hər türlü. Yəni, biz sizlərdən güc alıb çıxdıq biz bu yola. Siz olmasanız, biz zaten heç bu işlərlə, heç bunların təşəbbüsündə belə bulunanlarıq. Hər halda. Sizlərdən harada varsınız, əziz soydaşlarım, ondan, Türk millət harada varsınız? Sizi Allah'a emanet edeceğim. Sağ olun, selamat kalın. Çok sağ olun dostlar.
Sayın izləyicilər, bütün aksaqlıqlardan dolayı bir daha sizlərdən özürümü bildirirəm, sizlərdən özür diləyirəm. Umarıq ki, bir sonraki proqramda beləncə sorunlarla qarşılaşmayaq və sizlərin də görüşlərini yazılı, səslı formada sosial mediyadan və telefonlar vasitəsilə ala bilək. Bir kərə daha vaxt ayırıb bizi izlədiyiniz üçün sizlərdən təşəkkür edirik. Sağ olun, sağ qalın, Oğuz TV ilə qalın. Thank you.